Şabran rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat tədbiri baş tutub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, keçirilən əməliyyat axtarış tədbiri nəticəsində narkotik vasitələrin əldə etməsi, saxlaması, daşınması və satmasında şübhəli bilinən rayon sakinləri Ruslan Əliyev və Mahir Quliyev saxlanılıblar. Həmin şəxslərin üzərinə və yaşadıqları və baxış keçirən zaman 6 kilograma yaxın narkotik vasitə olan marixuana və 161,4 gram həşiş aşkar olunaraq dövriyyədən çıxarılıb. Faktla bağlı Şabran rayon polis şöbəsində cinayət işi başlanılıb, məhkəmənin qərarı ilə hər iki şəxsin barəsində həbs qətimkan tədbiri seçilib. Evgiz Abdurrahmanlı, Dünya TV.